Xalq mahnıları və muğamların gözəl ifaçısı Cahan Talışınskaya tarixin bugünü dünyaya gəlib. Qatar muğamı onun ən gözəl ifa etdiyi şah əsəri olub. Səsinin geniş diapazonu, virtuoz səs tembrinə malik olması, texniki cəhətdən mürəkkəb olan muğamı Cahan Talışınskayanın ifasında təkrar olunmaz edib. Uca dağlar, dəli ceyran, Kürdün gözəli kimi xalq mahnıları ilk dəfə onun ifasında yazılıb. Teatr və kino aktyoru, əməkdar artist Ələsgər Məmmədoğlunun doğum günüdür. Evləri Köndələn Yar, Yaşlı İnəkli Adam, Mehmanxana sahibəsi, Topal Teymur, Qatarda teletamaşalarında maraqlı obrazlar yaradıb. Mozaman satirik kino jurnalının 20-yə yaxın sujetinə çəkilən Ələsgər Məmmədoğlu, bədii filmlərdəki rolları ilə də sevilib. Xüsusilə, Bəyin Oğurlanması filmindəki Ələsgər obrazı uşaqdan böyüyü hər kəsin üzündə gülüş yaradır. Estonya bəstəkarı Mina Hiyarmanın doğum günüdür. O, Eston mahnı festivallarında xor dirijoru kimi tanınıb. Mina Hiyarma lirik tonu ilə fərqlənən 200-ə yaxın xor əsəri yazıb. Xor üçün mahnı kitablarının Kalev və Linda kantatasının müəllifidir. Bəstəkar xalq mahnılarının bir neçə məşhur versiyasında tərtib edib. Dünya ədəbiyyatında ən çox oxunan yazıçılardan biri Fyodor Dostoyevskidir. Onun adı tarixdə 100 ən çox öyrənilmiş şəxsiyyətlər siyahısına daxil olunub. 9 fevral Fyodor Dostoyevskinin xatirəsi yad edilir. Cinayət və cəza, qumarbaz romanları, hekayə və elmi ədəbi əsərləri ilə sevilir. Karamazov qardaşları yazıçının yaracılığının zirvəsi hesab edilir. Friedrich Nietzsche Dostoyevski haqqında belə deyirdi. O, mənim psixanaliz haqqında öyrəndiyim yeganə insandır.